Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən Gəncə şəhərində peşə hazırlığı mərkəzi istifadəyə verilib. Tədbirdə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi və Gəncə şəhər İcra Hakimiyyətinin ictimai birliklərinin nümayəndələri iştirak ediblər. Peşə hazırlığı mərkəzinin açılışında Nazirliyin yanında Dövlət Məşğulluq Xidmətinin rəisi Fuad Musayev əhalinin səmərəli məşğulluğunun təminatının Prezident İlham Əliyevin uğurlu sosial-iqtisadi siyasətinin mühüm tərkib hissəsi olduğunu vurğulayıb. Ötən dövrdə ölkədə məşğulluq imkanlarının artırılması sayəsində əldə olunan nailiyyətləri diqqətə çatdırıb. Dövlət Məşğulluq Xidməti tərəfindən həyata keçirilən aktiv məşğulluq tədbirlərinin ildən ilə gücləndirildiyini qeyd edən Fuad Musayev, bu ilin 11 ayında xidmətin 81.439 nəfəri münasib işlə təmin etdiyini və 10.000-dən çox işsiz və iş axtaran şəxsin özünə məşğulluq proqramına cəlb olunduğunu deyib. Bildirilib ki, işsiz və iş axtaranlar üçün əmək bazarının tələblərinə uyğun peşələr üzrə peşə hazırlığı kurslarının təşkili aktiv məşğulluq tədbirlərindən biridir. 2019-cu ilin 11 ayında Dövlət Məşğulluq Xidməti tərəfindən 2734 nəfər peşə hazırlığı kurslarına cəlb olunub. Xidmətin Bakı və Göyçay şəhərlərindəki regional peşə təhsili mərkəzləri mühüm maddi texniki potensiala malik olmaqla peşə hazırlığı işinin təşkilində əhəmiyyətli rol oynayır. 2019-cu ilin 11 ayında peşə hazırlığı kurslarına cəlb edənlərin 72,5% həmin mərkəzlərin payına düşür. Xidmət rəisi bildirib ki, bugün Gəncə şəhərində istifadəyə verilən peşə hazırlığı mərkəzində Gəncə şəhəri və ətraf rayonlardan olan işsiz və iş axtaran şəxslərin müasir əmək bazarının tələblərinə uyğun peşələr üzrə peşə hazırlığı həyata keçiriləcək. Müəssisədə ilkin mərhələdə ənənəvi və modul təlim üsulları ilə 55-60 peşə üzrə kursları təşkil ediləcək və il ərzində 850-900 nəfər peşə hazırlığı kursu keçəcək. Burada əlilliyi olan şəxslərin də peşə hazırlığının təşkili üçün lazımi şərait yaradılıb.